Yenə bu şəhərdə üz-üzə gəldik. Neyniyək? Ayrıca şəhərimiz yox. Bəlkə də biz xoşbəxt ola bilərdik. Bəlkə də xoşbəxtik. Xəbərimiz yox. Aradan nə qədər il keçib görən, tanıya bilmədim. Məni bağışla. Mən elə bilirdim sənsiz ölərəm. Mən sənsiz ölmədim. Məni bağışla. Ölmədim deyirəm, nə bilim axı. Bəlkə də mən sənsiz ölmüşəm elə. Qəbirsiz, kəfənsiz ölmüşəm elə. Bəlkə də biz onda ayrılmasaydıq. Nə mən indiki idim, nə sən indiki. Ayrıldıq. Şeytanı güldürdük onda. Bu ilin, bu ayın, bu günündəki, elə bu küçənin bu tinindəki məni də, səni də öldürdük onda. Sağımız, solumuz adamla dolu, qol-qola kişilər, qadınlar keçir. Özündən xəbərsiz ömründə min yol özünü öldürən adamlar keçir. Keçir öz qanına batan adamlar. Bir də ki qan hanı? Qan axı yoxdur. Hamı günahkardır dünyada, amma dünyada heç kimin günahı yoxdur. Bizsiz yazılmışdı bu tale, bu bəxt. Sapantdan atılan bir cütdaşıq biz. Bəlkə bu dünyada 10-15 il yox, min il bundan qabaq ayrılmışıq biz. Halal yolumuzu dəyişib nəsə çaşmışıq. Bir özgə yoldan getmişik. Bəlkə min il qabaq səhv düşüb nəsə, min illik bir səhvə qurban getmişik. Dəyişib yerini bəlkə qış, bahar, qarışıb dünyanın şəhəri, kəndi. Bəlkə öz bətnində ögey analar, ögey balaları gəzdirir indi. Ömrüm başdan başa yalandı bəlkə. Taleyim başqaymış doğrudan elə. O yoldan ötən qız anamdı bəlkə. Bəlkə də oğlumdu bu oğlan elə. Bu yalan ömrümdə görən sən nəsən? Bəlkə heç sevgilim deyilsən mənim. Anamsan, bacımsan, nənəmsən, nəsən? Bircə Allah bilir nəyimsən mənim. Bizi kim addadar bu ayrılıqdan? Çatmaz dadımıza nə yol, nə körpü. Ölüsən, dirisən, hər nəsən, dayan, dayan. Heç olmasa əlindən öpüm. Deyirsən, ölüyəm, ölünü öpmə. Əlimin içində soyuyur əlin. Deyirsən, sən Allah, əlimi öpmə. Əlimdən deyəsən qan iyi gəlir.